Azərbaycan məcəlləsinin 240, 245-ci maddələrində hamilə və 3 yaşından aşağı uşağı olan işləyən qadınlar üçün fərqli güzəştlər müəyyən olunub. Belə ki, həmin məcəllənin 240.1-ci maddəsinə görə hamilə və 3 yaşından aşağı uşağı olan qadın işçiyə ilə əmək müqaviləsinin bağlanmasından imtina etmək yol verilməzdir. Bu qayda işəgörənin işə götürəninin işə götürənin müvafiq vəzifəsi olmadığı, həm də qadın əməyindən istifadə olunmasına yol verilməyəni iş şərllərinə işə götürməkdən imtina olunan hallara daxil olunur. Əmək müqaviləsinin bağlanmasından imtina edildikdə nə etməyə olar? İşə götürən hamilə və ya 3 yaşınədək uşağı olan qadın işçi ilə bu səbəblərə görə əmək müqaviləsi bağlamaqdan imtina edərsə, qadın imtinanın səbəbi barədə işə götürəndən yazılı cavab verilməsini tələb etmək hüququna malikdir. Əmək müqaviləsinin bağlanılmasından imtina edilməsinin səbəblərinə görə qadın işçi məhkəməyə müraciət edə bilər. Qadınlara ümumi çəkisi yalnız aşağıdakı normalar həddində olan ağır əşyaların əl ilə qaldırılması və ya daşınması işlərinin görülməsi həvalə edilə bilər. Başqa işləri görməklə yanaşı, həm də ümmi çəkisi 15 kq-dan çox olmayan əşyaların əllə qaldırılaraq başqa yerə daşınması, ümmi çəkisi 10 kq-dan çox olmayan əşyanın 1 metr yarımdan artıq hündürliyə qaldırılması, bütün iş günü ərzində müntəzəm olaraq ümmi çəkisi 10 kq-dan çox olmayan əşyaların əllə qaldırılıb başqa yerə daşınması, 15 kq-dan artıq gücün sərf edilməsi tələb olunan yüklənmiş təkərlilə araba və ya hərəkət edən digər vasitələrlə əşyaların daşınması. İşə götürən qadın işçiləri üçün aşağıdakıları təmin etməlidir. Yaş yarımına çatmamış uşağı olan qadınlar işlədikləri zaman uşaqlarını yedizdirməkdə və ya əmizdirməkdə çətinlik çəkirlərsə, işə götürən qadının ərizəsi ilə onu uşağı yaş yarımına çatana dək başqa yüngül işə keçirməlidir. Uşağının yedizdirilməsi üçün ona zəruri şərait yaradılmalıdır. Uşağın yedizdirilməsi rəqədər fasilələr iş vaxtına daxil edilir və orta məxfi saxlanılır. Hamilə 14 yaşını çatmamış uşağı yaxud sağlamlıq imkanları məhdud uşaq olan, hətta tibbi rey əsasında xəstə ailə üzünə qulluq edən qadınların xahişi ilə işə götürən onlara işlənmiş vaxta mütənasib əmək haqqı ödənilən natamam iş günləri mənitməlidir. Hamilə və 3 yaşından kiçik uşağı olan qadınların həm özünün, həm də uşağının tibb məsələlərinə dispanser və ambulatoriya müayinələrinin keçirildiyi, həkim məsləhətləri aparıldığı günlərdə orta əmək haqqı saxlanılır. Belə vəziyyətlərin keçilməsi üçün düşəy götürən hökmən hamilə qadınlara zəruri şərait yaradılmalıdır. Aşağıdakılar qadağandır. Qadın işçilərə əmək konvensiyasında müəyyən edilmiş normalardan artıq ağır əşyaların qaldırılması və bir yerdən başqa yerə daşınması işlərinə cəlb edilməsi, hamilə və süşa yaşında uşağı olan qadınların yuxarıda qeyd olunan işlərin görülməsinə cəlb olunması, əmək şəraitində ağır zərərli olan iş yerlərində, xüsusilə yeraltı tunellərdə, xaşxdlarda və digər yeraltı işlərdə qadın əməyinin tətbiqi Hamilə qadınların və 3 yaşından çatmamış uşağı olan qadınların gecə işlərinə, iş vaxtından artıq işlərə, istirahət, iş günü hesab edilməyə bayram və digər günlərdə işə cəlb edilməsi, hamilə onların əzamiyyətə e göndərilməsi, hamiləlik və ya uşağın yedizdirilməsi səbəblərinə görə qadınların əmək haqqında azalılması. Qeyd: 3 yaşından 14 yaşınadək uşağı olan, həmçinin sağlamlıq imkanları məhdud uşaq olan qadınların iş vaxtından artıq işlərə, istirahət, bayram və iş günü hesab olunmayan digər günlərdə işə cəlb edilməsinə və əhəmiyyətə ya göndərilməsinə yalnız onların razılığı ilə yol verilir.